Tayvan'ın Tizulun şehrinde olan daim cavan aktrisa ve müğənni Chen Maifeng cazibədarlığının sirrini açıqlayıb. Bir qazın Lentaruya istinadən verdiyi xəbərə görə, bu barədə Dali Malik Ru yazır. 63 yaşlı qadın cavan görünüşü ilə bağlı pərəstişlərindən hər gün onlarla iltifat alır. 1975-ci ildə 19 yaşında gözəllik kraliçası titulluna layiq görülən Maifin 36 yaşında ölkənin ən nüfuzlu televiziya aparıcısı Cijan Xiaoyun tərəfindən Tayvanın ən qaynar xalası adlandırılıb. Aktrisa hər səhər içinə bir neçə dilim zəncəfil atılmış şorba içdiyini deyib. O hesab edir ki, məhz bu səbəbdən onun dərisi qocalmır. Fitness həvəskarı olmadığından və idman zalına getməyi sevmədiyindən həftədə 1-2 dəfə xüsusi təlimatçı ilə evdə məşq edir. Hündürdavan ayaqqabıdan çox istifadə etdiyi üçün axşamlar ayaqyalın xüsusi maili dayağın üstündə dayanır. Bu, bütün bədənin ağırlığını tavanlarına yönətməyə kömək edir. Eyni zamanda Maifin əllərini, ayaqlarını, oynaqlarını ovcunun içi ilə vuraraq masaj edir və bununla enerjinin bütün bədən boyu hərəkət etməsinə səbəb olduğuna inanır. Çin pərəstişkarlarının və abunəçilərinin sosial şəbəkələrdəki dəstəyə görə təşəkkür edib və əlavə etdi ki, cavanlığının ən böyük sirri hər gün yaxşı əhval-ruhiyyədə olmaqdır.